sizi de salamlayıram. Aha. Çok sağ olun. Əvvəlcə ekrana baxaq. Sizi axtarışa verəndə bu videonu tapmışam. Ha, bir görüntü görüb, deyir ki, sualım var. Bu axtarışa verəndə bu çıxıb. Aha, göstərəm. İcazə verirsinizsə. Aha. Mənzurə xanım, o gündən bugünə nə dəyişib? O gündən bugünə aha. İllərim gedib. Orada bax, burnum əməliyyatsızdı, sonra burnumu əməliyyat eləmişəm. Amma indi orada mənim figuramı kimi, indi hamı özünü mənim figuramı oxşadı. Mənzur xan bayaqdan deyir ki, mən hər zaman figuram gözəl olub. Figuram bəli, mənim bəli. Hər zaman belim incə olub, yəni Allah Taala elə verib də. Aha. Amma heç bilmirdim belə bir zaman olacaq, dəb olacaq. Dəb olacaq. Hamı gedib belini incəldəcək. Zaten beni anam figuralı doğmuş. Anama buradan teşekkür ediyorum. Salamlıyorum buradan bize. Mənzure xanım, sizce müğennilikte en büyük uğurunuz ne olub? Valla müğenniliğe ben can atmamışam. Uşaqlıqdan anam beni müğenni doğub. 15 yaşından, mən bağa yerlərimiz də buradadır, Sumqayıtlılar. Mən 15 yaşından sinif yoldaşlarımın toyuna getmişim. Aha. Coratda bütün sinif yoldaşlarımı salamlayıram. Demək olar ki, 8-ci sinifdən o vaxt qızlar nişanlanırdı, ərə gedirdi. Bax, o vaxtdan da mən toya gedirəm. Sonra musiqi kollecinə girdim. Sonra Tello Folklor Ansamblı yarandı. Sonra oran solist oldum. Bütün dünyanı gəzdim. Sonra fərdi başladım. Səyyadla duet oxuduq. İslam rəhmətli Rızaevlə duet oxumuşam, Zakir Əliyevlə duet oxumuşam. Yəni 5-ci Respublika Festivalının laureatı olmuşam, 1-ci yerə çıxmışam muğam üzrə. Yəni çoxdur mənim işlərim, konsertlərim olub. Təbii ki, nə bilim valla belə. Çox gözəl. Bəs Mənzurə xanım toya neçiyə gedirsiniz? Yox, baha getmirəm, baha getmirəm. Valla indiki qaldırıb yarım saatları 6000-di, 5000-di, 3000-di. Sizdə neçədir? Dəstə ilə elə elədi. Kosmosu neçəyə gedərsən? Kosmosu pulsuz gedərəm, aparan olsa. Sizdə dəqiq son qiymət neçədir? Valla qiymət son qiymət yoxdur elə, razılaşma yolu ilə. Razılaşma yolu ilə bəli, danışa bilərlər. Bəs hansı müğənni ilə heç vaxt toy aparmazsınız? Bəli. Razılaşma yolu ilə deyirsiniz, ən axırıncı qiymət harada dayanır? Bax, onu deyin hiç olmazsa. Dayanır da, nə bilim. Ən axırıncı da, yəni... Mində, 1500-də belə. Ay, sağ ol. Aha, buyur, tamam. Nanə xanım, bəli. Təşəkkür edirəm, cavabı aldınız, minnətdaram. Mənzurə xanım, hansı müğənni ilə heç vaxt toy aparmazsınız? Toy aparmaram. Aparmarsız. Yo, o işlərim yoxdur. Allah Taala ona əgər o toyda o ruzunu veribsə, heç vaxt onun yəni işinə qarışmaram. Gəlsin, toyunu oxusun, pulunu alsın, getsin. Yəni bərabər toy aparmarsız. Apararam. Danışmasasa toy aparmarsız. Günlərin bir günü bir istəmədiyim bir müğənni gəldi toya. Yəni bu toyası çağırıb da nə bilir ki, bundan mənim aram var ya yoxdur. Valla elə toyda barışdıq. Siz barışarsınız, siz kimli insan yəni değilsiniz. Yəni orada ben durum, Allah onu göndərib orada bir tikə çörək qazansın. Siz kimli insan değilsiniz. Aha, devam eləyək. Ama kimli insanlar var. Falan kəs oradadır, mən gəlmirəm toya. Sən kimsən, toyası çağırıb. Sən kimsən? Mənzurə Musayeva hansı xarici müğənniyə bənziyir? Özünü kimə bənzədir? Mən hiç bənzərim yoxdur ki, var. Mən həmişə, bilirsən, bir dənə film var idi, orada Yeseni var idi, qız deyilsin Yesin. Belə çıqan qızı var idi, gözəl Yeseni idi, nə idi? Nə? Budulay kinosunda Yeseni bir dənə qız var idi, həmişə mənə sinifdə onu oxşadırdılar. Çıqanka? Bir də, hə, bir də Zita Gita təzə çıxanda onları oxşadırdılar mənim. Mənzurə xanım, bu sənətdə onu görən kimi qaçdığınız, sevmədiyiniz kimdir? Yəni görən kimi qaçırsınız da, sevmirsiniz, istəmirsiniz cüzdə gələrsiniz. Kimdir? Var elə bir adam. O qədər. Sənət aləmində. Hə də, yəni sevmir ki, gəlməsə, yaxın, sizə hiç yaxın durmasa elə sevinərsiniz. Bir nəfər var da. Var, Allah nəhlət eləsin. Hətta.
Aa. Adını deyə bilərsiniz. Hadi de, yox, salma burada məni qanaxatı ya. Özü bilir. Deyir, özü bilir kimi deyirəm. Ya Nəzər xanım, kişidir. Kişidir, kişidir. Aa. Ha, bilmirəm.